Abşeron rayonunda sərnişin avtobusu qəzaya uğrayıb. Yenyavaz.com reporta istinadən xəbər verir ki, hadisə Zabrat Kürdəxanı yolunun Kürdəxanıdan keçən hissəsində qeydə alınıb. Belə ki, Fərzəliyev Salih Əlövsətoğlu idarə etdiyi Suzu markalı 95-546 dövlət nömrə nişanlı 537 nömrəli sərnişin avtobusu ilə hərəkəti olan zaman idarə etməni itirib. Nəticədə avtobus işıq dirəyinə çırpılaraq aşıb. Sürücü və avtobusda olan bir neçə sərnişin xəsarət alıb. Hadisə yerinə təcili tibbi yardım maşını və polis əməkdaşları cəlb edilib. Faktla bağlı araşdırma aparılır.